Vətən müharibəsi qəhrəmanı polkovnik Nizami Mövlanov 44 günlük savaşda Şuşaya dəyi döyüş yolu keçib. Yaralanmasına baxmayaraq, döyüşlərin son gününə dəyi vuruşub. Qalib ölkənin qəhrəman zabiti bugün doğulu boya başa çatdığı Qubada coşqu ilə qarşılanıb. Çox sevinirəm, çox qürur vericidir. İşğal altında olan torpaqlarımızı azad etmişik. Bu ən birinci bizim mükafatımız odur. Biz də xalqımıza bunu mükafat etdik. Hamı öz ordusunu, gücünü gördü. Müasir ordulara bir yeni taktika gətirdik, yeni döyüş üslubu gətirdik. Onu da bura inkişaf eləmiş ordular öyrənməyə çalışır. Öz ordularında, öz qoşunlarında onları bir tədris eləmək istəyirlər. Nizami Mövlanov işğal olunmuş ərazilərin azad olunması zamanı göstərdiyi şücaətə görə vətən müharibəsi qəhrəmanı, həmçinin Şuşanın, Xocavəndin, Füzulinin və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olunub. Cəbrayılın, Xocavəndin və Şuşanın işğaldan azad olunması döyüşlərində iştirak etdi. Bayrağı o yüksəkliyə, o yerə mən sancacam dedi. Yəni, hər bir əskərin yaxasında bayraq var idi. Amma o bayrağı sevə-sevə, öpə-öpə aparırdı. Yəni, bayrağı and içirdi. Qorxmaz komandirin qardaşı polkovnik leytenant Tərlan Mövlanov və qardaşı oğlu baş leytenant Laçın Mövlanov da torpaqlarımızın düşmən tapdağından azad olunması uğrunda mərli ilə döyüşüb. Tərlan Mövlanov Azərbaycan bayrağı ordeni ilə təltif olunub. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Quba.